Salam əzizlərim mənim, Ləziz Süfrə kanalına yenidən xoş gəlmişsiniz. Bugün gördüyünüz kimi sizə qeyri-adi görünüşlü şəkərbur resepti verəcəm. İndi isə gəlin işə başlayaq. Əvvəlcə mayanı hazırlayırıq. Yarım çay qaşığı maya əlavə edirəm. Bir xörək qaşığı da un əlavə edim və qarışdırıram. Üzərinə çox az ilıq su əlavə edirəm. İsti su olmaz qətiyyən. Mayanı həll elədiyim aktivləşməsini gözləyirəm. Aparıb qoyuram isti bir yerə. Qabımızın içərisində yarım kilogram un var. Üzərinə çay qaşığının ucunda duz əlavə edirəm halallığına görə. Bir yumurta tam, bir yumurtanın ağını əlavə edirəm. Yarım banka simetan. 150 qram yağ. Otaq temperaturunda yumuşalmış. Aktivləşmiş mayanı əlavə edirəm. Bütün ərzaqların üzərinə yarım stəkan süd əlavə edəcəm. Amma südü çox az-az əlavə edəcə xəmri yoğururuq. Ola bilər ki, süd artıq qalsın. Xəmirimiz artıq hazırdır. Mən qeyd elədiyim kimi süddən çox az istifadə elədim. Tərkibində olan yumurta ilə yağ, simetan kifayət elədi. Yarım stəkan süddən qalan südümüz bax budur. Xəmiri iki bərabər hissəyə bölürəm. İkinci isə xəmirin üzərinə kakao əlavə edirəm. İkinci xəmirimiz də hazır oldu. Bunu da bir balaca kuloka qoyuruq. Hər iki xəmiri aparıb qoyuram isti bir yerə. Azacıq, çox az mayalansınlar. Xəmirimiz artıq hazırdır. Çox az mayalanıb. İndi başlayıram yaymağa. Birinci xəmiri yaymağa başlayıram. Birinci xəmirimizi kvadrat formasında yaydım. Üzərinə yaydığım kakaolu xəmiri qoyuram. Xəmiri rulet formasında pükürük. Xəmirimizi yaymağa başlayırıq. Çox asta əlimizlə birinci belə basırıq. Elə bir rüsunkası qarışmasın bir-birinə. Çox səliqəli formada yaymalıyıq. Birinci xəmirimizi yaydım. Ardıcıl olaraq digər xəmirlərimizi də yaymağa başlayırıq. İçliyini qoymağa başlayırıq. Şəkərburalarımız artıq hazırdır. İndi peçə qoyub pişirə bilərik. Əzizlərim mənim, nəhayət ki, qeyri-adi görünüşdü. Zebra şəkərburalarımız hazır oldu. Gördüyünüz kimi çox gözəl çıxıb. İndi sizə bişirmə dərəcəsini deyim. Peçi yandırdım, həm üstünü, həm altını 150 dərəcədə. Elə ki, gördüm ki, peç üstüdür, şəkərburalarımızı qoydum. İndi istəyirəm sizə yaxından göstərim. Çox gözəl alınıb, gördüyünüz kimi. Möhtəşəm. Əsil gəlin xonçalarına layiq. Artıq qalan xəmirimizdən belə bir şəkərbur elədik. Bu da super alındı. Çox gözəl. İndi istəyirəm.
istəyirəm bir şəkarbıranı kəsim, sizə göstərim. Ay, yup-yumuşaqdır, pambıq kimi. Çox gözəl alınıb, içərisi də dolu. Əzizlərim mənim, əgər bəyəndinizsə, like verin. Abunə olmanızı gözləyirəm. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.